Ənənəvi səhm investisiyasında zaman sizin ən yaxşı dostunuzdur. Siz güclü fundamentalları olan yaxşı bir şirkətin səhmini alırsınız və gözləyirsiniz. Bəzən səhm bir neçə ay, hətta bir neçə il yerində saya bilər və ya biraz dəyər itirə bilər. Amma sizin panikaya düşməyinizə ehtiyac yoxdur. Şirkət işləməyə, məhsul satmağa və böyüməyə davam etdikcə səhmin dəyəri də gec-tez artacaq. Səhmi əlinizdə tutmaq sizə heç bir əlavə xərc tələb etmir. Sizin sonsuz vaxtınız var. Optionslarda isə vəziyyət bunun tam əksidir. Hər bir option müqaviləsinin üzərində saatlı bomba kimi işləyən bir son istifadə tarixi var. Bu tarixə yaxınlaşdıqca optionsların dəyəri hər keçən gün, hər keçən saat əriyir. Buna maliyyə dilində time decay option, riyaziyyatda isə theta deyilir. Gəlin real bir nümunəyə baxaq. Tutaq ki, bir şirkətin səhminin gələn ay kəskin bahalaşacağına əminsiniz və buna uyğun opsionu alırsınız. Şirkətin səhmi həqiqətən də sizin dediyiniz kimi artmağa başlayır. Siz haqlısınız, amma bir problem var. Səhm kifayət qədər sürətlə artmır. Vaxt keçdikcə sizin opsiyon müqavilənizin zaman dəyəri buxarlanır. Sonda şirkətin səhmi artsa belə sizin opsiyonunuzun bitmə vaxtı gəldiyi üçün müqaviləniz sıfırlanır və siz yatırdığınız bütün pulu itirirsiniz. Səhm bazarında yalnız istiqaməti tapmaq kifayətdir. Opsiyon bazarında isə siz həm istiqaməti tapmalısınız, həm bunu hansı qiymət səviyyəsinə qədər edəcəyinizi tapmalısınız, həm də bunun nə vaxt baş verəcəyini dəqiq təxmin etməlisiniz.